Salam, hər vaxtınız xeyir əziz dostlar. Bu videodan mən birinci Güvən test bankından xətti sürət mövzusunun B variantının testlərinin izahını verəcəm. Birinci testdə deyilir. Sabit radiusu çevre üzrə hərəkət edən maddi nöqtənin xətti sürətini dövrətmə periodundan asılılıq qrafiki verilmişdir. Çevrənin radiusunu hesablayın. Əziz dostlar, qrafika diqqət eləsək, əgər xətti sürət 6 olarsa, bizim periodumuz 0,2 saniyədir. Xətti sürət 3 olarsa, periodumuz nə qədərdir? 0,4 saniyədir. Onda bizə xətti sürətin periodla olan düsturu lazımdır. Xətti sürətin periodla olan düsturu V bərabərdir 2 pi r bölünsün t'dir. Buradan t'ni tapsaq olacaq V vurulsun t bölünsün 2 pi. O da bərabərdir. V'mizi deyək ki 6 götürmüşük. Baxırıq 6 götürürüksə, deməli periyodda 0,2 götürməliyik. Vurulsun 0,2. 2 vurulsun nədir? 3. Bu məxrəclə 6 ixtisar getdi. Bizə 0,2 metr. Bu da 20 santimetr olacaq. Doğru cavab hansı variant? E variantı. Növbət testimiz ikinci testdir. O mərkəzdən keçən ox ətrafında fırlanan disk üzərindəki verilmiş nöqtələrə uyğun xətti sürətlərin qiymətləri arasında hansı münasibət doğrudur? Əziz dostlar, biz bilirik ki, çevre üzrə hərəkətdə diskin üzərində olan bütün nöqtələrin bucaq sürətləri, sonra tezlikləri, periodları və dövrlərin sayı, yəni n deyək, n bərabər nədir? Konstant. İndi bizə lazım olan hansıdır? Biz deyək ki, bucaq sürətini sabit götürək. Xətti sürətin bucaq sürəti ilə olan düsturu V bərabərdir omega r-dir. Omeganı sabit götürsək, V r-lə necə asılıdır? Düz mütənsib asılıdır. İndi 1 və 2 nöqtəsinin cızdığı çevrənin radiusları eynidir. Eynidirsə, deməli, bu nöqtələrin xətti sürətləri də bir-birinə bərabərdir. Deyə bilərik, V1 bərabər nədir? V2-yə. Amma diqqətlə baxsaq, 3 nöqtəsinin cızdığı çevrənin radiusu daha böyükdür. Yəni, bu qədərini. Radius böyük olan yerdə xətti sürət də böyük olduğundan, onda deyəcək V1 V2-yə bərabərdir, amma V3 onlardan nədir? Böyükdür. Doğru cavab hansı variantı oldu? E variantı. Üçüncü testdə deyilir. Sabit bucaq sürəti ilə diqqətlə baxsaq, deyir ki, bucaq sürətimiz sabitdir. Fırlanan R radiusu diskin kənar nöqtəsinin xətti sürəti V-yə bərabərdir. Mərkəzindən R bölünsün 2 məsafədə olan nöqtənin xətti sürəti nəyə bərabərdir? Biz bilirik də, bucaq sürətlə olan düsturumuz omega r-dir. Omega r. Əgər biz desək ki, omega sabitdir, yəni bucaq sürəti sabitdir, onda V r-lə düz mütənsib asılıdır. Baxırıq, əgər r olduqda V-dirsə bizim sürətimiz, radius 2 dəfə azalırsa, xətti sürət də 2 dəfə azalacaq. Doğru cavab olacaq A variantı. Üçüncü testdə deyilir. Cisim radiusu 6 metr olan çevre üzrə bərabər sürətdə hərəkət edərək 2 saniyə ərzində A nöqtəsindən B nöqtəsinə çatır. Bu cismin sürətini tapın. Baxırıq əziz dostlar, A nöqtəsindən B nöqtəsinə 2 saniyə çatırsa, bu ümumi periyodun nədir? Yarısıdır. Biz bilirik də, ümumi periyod nə qədərdir? Deyək ki, bir tam periyod T-dirsə, periyodun, yəni yarısı bizə neçə saniyə verib? 2 saniyə. Onda 2 saniyədirsə, onda tam periyodumuz 4 saniyə olacaq. Yazırıq, T bərabərdir 4 saniyə. Onda bizə periyod varsa, xətti sürətin periyoduna olan düsturu lazımdır. 2 pi r bölünsün T'dir. Yerinə qoysaq, 2 vurulsun pi 3 radiusumuz 6-dır, özü verib. T neçə tapdıq? 4 saniyə tapdıq. 6'ını 6'ya vursam 36 bölürük 4'ə, o da 9 metr bölünsün saniyə olacaq. Doğru cavab hansı variant? A variantı. Cisim ki, verilmiş radiusu çevre üzrə bərabər sürətdə hərəkət edərək A nöqtəsindən B nöqtəsinə 5 saniyə çatır. Qəşəng. Bu cismin bir tam dövr ərzində 60 metr yol gedirsə, onun sürətini hesablayın. Bu testdə baxırıq ki, əziz dostlar, burada A nöqtəsindən B nöqtəsinə neçə saniyə gedir deyir. A nöqtəsindən B nöqtəsinə, baxın, diqqətlə baxsaq, bu periyodun 4-də A nöqtəsindən B nöqtəsinə nədir?
5 saniyə gedir. Bu periodun 4-dən 1 hissəsidir. 4-dən 1 hissəsini 5 saniyə gedirsə, onda baxırıq, ümumi periodu nə qədər vaxta gedər, ona baxmaq lazımdır və yaxud da yolla getmək lazımdır. Diqqətlə baxsaq, A-dan B-yə 4-dən 1 idi. Elə deyil, ümumi periodumuz 4-də 4-dürsə, 4-də 4-ümüz 60 metrdirsə, onda bizə nə verəcək? 4-dən 1-i 15 metr verəcək. Yəni, bu yolla getmək daha asan olar. 15 metr yazırıq. L bərabərdir 15 metr. Bəs nə qədər vaxta gedib? T bərabərdir 5 saniyə müddətinə gedib. Xətti sürətində düsturunu bilirik. V bərabərdir L bölünsün T-dir. Yəni, cızdığı qövsün uzunluğunun nəyə? Bu qövsü cızmağa sərf olunan zamana nisbətdir. Yenə təkrar edirəm. Əgər A-dan çıxıb A-ya qayıtmaq üçün 60 metr yol gedibsə, A-dan B-yə həmin periodun 4-dən 1 hissəsidir. 4-dən 1 hissəsi neçə olacaq? 15 metr olacaq. 15 metri 5 saniyə gedib. Yəni, cızdığı qövsün uzunluğu 15 metrdir. Yazırıq 15 bölünsün 5-ə. O da 3 metr bölünsün saniyə olacaq. Doğru cavab hansı variant? C variantı. 6-cı testdə deyilir. Radiusu 90 metr olan çevrüzlə 30 metr bölünsün saniyə sürətlə daha doğrusu bərabər sürətlə hərəkət edən cisim nə qədər vaxtda A nöqtəsindən K nöqtəsinə çatar? Baxın, yenə periodun 4-dən 1 hissəsidir. Gəlin, ümumi periodu hesablayaq, görəsən nəyə bərabərdir? Xətti sürətin periodla olan düsturu lazımdır. 2 pi r bölünsün T'dir. Buradan T'ni tapsaq, 2 pi r bölünsün V olacaq. Yerinə qoyaq. 2 vurulsun, 3 vurulsun. R nə qədərdir? 90 metr bölünsün 30-a. Bu 90 ilə 30 getdi ixtisar. 3, 3, 9, 18 saniyə olacaq. İndi ümumi tam periodu 18 saniyə sərf edib. Onda periodun yarısı 4-dən 1-i neçə saniyə olacaq? Əlbəttə 4,5 saniyə. Deməli, A-dan K-ya getmək üçün bizə sadəcə və sadəcə 4,5 saniyə vaxt lazımdır. Doğru cavab B variantı. 7-ci testdə deyil. Radiusu 50 cm olan çevrüzlə bərabər sürətdə hərəkət edən radius vektorunun dönmə bucağının zamandan asılıq qrafiki verilmişdir. Xətti sürətin modulunu hesablayın. Əziz dostlar, baxırıq, dönmə bucağının zamandan asılıq qrafiki verilibsə, biz buradan bucaq sürətini hesablaya bilərik. Omeqanın düsturunu bilirik. Fi bölünsün T'dir. Yəni, 80 bölünsün 20 bizə verəcək 4 radian bölünsün saniyə. Bəs xətti sürətinin düsturu necə idi? Omega R-dir. Omeqamız 4 tapdıq. R-imiz də 50 cm, 0,5 metr. Bunlar getdi, ixtisar bizə 2 metr bölünsün saniyə verəcək. Doğru cavab hansı variant? C variant. Saatın dəqiqə əqrəbinin uc nöqtəsinin xətti sürətini onun uzunluğundan asılıq qrafiki hansıdır? Əziz dostlar, dəqiqə əqrəbinin uc nöqtəsinin uzunluğu, daha doğrusu dəqiqə əqrəbinin uzunluğu biz bilirik də. Nəyə bərabərdir? Radiusu verir. Yəni, bu hərəkətdə radiusa bərabərdir. Onda biz xətti sürətinin düsturunu yazsaq, V bərabərdir omega R-dir. Zaten nəyi? Periodu, tezliyi, bucaq sürəti. Periodla yazsaq, 2 pi r bölünsün T olacaq. R ilə L bir-birinə bərabər olduğuna görə diqqətlə baxırıq. Zaten periodu da sabitdir. Onda uzunluğunla necə asıldır? Düz mütənsib asıldır. Doğru cavab hansı variant? C variantı olacaq. Növbət test 9-cu testdir. Deyir ki, saatın saniyə əqrəbinin uzunluğu 20 cm-dir. Bu əqrəbin uc nöqtəsinin xətti sürətini tapın. Baxırıq, saatın saniyə əqrəbinin dövrətmə periodu bilirik ki, T bərabərdir neçədir? 60 saniyədir. Yaxşı, bunu bildik. Bəs bizə saatın saniyə əqrəbinin xətti sürətini tapmaqdan ötürü xətti sürətin periodla olan düstur lazımdır. 2 pi r bölünsün T'dir. Yerinə qoyub hesablama aparsaq, 2 vurulsun, 3 vurulsun, əqrəbin uzunluğu 20 verilib. Periodumuz da 60 saniyədir. 60 ilə 20, bunlar öz-özlərini apardı. 2 santimetr bölünsün nə? Saniyə olacaq. Doğru cavab hansı variant? D variantı. 10-cu testdə deyilir ki, uc nöqtəsinin xətti sürət 1,2 cm bölünsün saniyə olan saniyə əqrəbinin uzunluğunu hesablayın.
Yenə eyni qaydada periodla olan düstur lazım. V bərabərdir 2 pi r bölünsün t'dir. Əqrəbin uzunluğu ilə radiusa bərabərdir. V vurulsun t bölünsün 2 pi olacaq. O da bərabərdir. V'miz 1,2, periodumuz 60 saniyədir. 2 vurulsun, pi'miz də 3'dür. Bundan bu ixtisar getdi, bizə 12 santimetr olacaq. Deməli, əqrəbin uzunluğu 12 santimetrdir. Sabit radiusu çevre üzrə hərəkət edən maddi nöqtənin fırlanma tezliyi 400% artarsa, xətti sürəti necə dəyişər? Əziz dostlar, faiz artımı düsturunu biz bilirik. Necə idi? 100 plus x faiz bölünsün 100. O da bərabərdir. X faizimiz neçədir? 400%'dir. 100 plus x faiz, baxaq. Elə x-in yerinə 400 qoyaq, 400% bölünsün nədir? 100-ə. O da bərabərdir. 500 bölünsün 100. O da nədir? 500-ü 100-ə bölsəm, bizə 5. Deməli, 5 dəfə artım var. Xətti sürətində tezliyin olan düsturu 2πr bölünsün 2πr n-dir. İndi tezliklə necə asıldı? Düzüm tanısı basıldı. Əgər tezliyimiz 5 dəfə artıbsa, onda xətti sürətimiz də 5 dəfə artmış olacaq. Doğru cavab A variantı. 12-ci testdə deyilir, verilmiş radiusu çevre üzrə bərabər sürətdə hərəkətdə bucaq sürəti 50% artırılarsa, xətti sürəti necə dəyişər? Bucaq sürətinə olan düstur lazımdır. V bərabərdir omega r-dir düsturumuz. Əgər bucaq sürətini, biz radiusumuz sabitdir, bucaq sürəti ilə necə asıldır? Düzüm tanısı basıldı. Yenə biraz öncə yazdığımız düsturu yazırıq. 100 plus nə idi? 100 plus x faiz bölünsün nə? 100'ə. O da bərabərdir. 100 plus 50% bölünsün nə? 100. O da bərabər. 150 bölünsün 100. Bizə verəcək 1,5. Deməli, bizim bucaq sürətimiz 1,5 dəfə artıb. Bucaq sürəti 1,5 dəfə artıbsa, xətti sürət də bucaq sürətindən düzüm tanısı basıldı. Deyə bilərik ki, xətti sürətimiz də 1,5 dəfə artıb. Doğru cavab C variantı. 13-cü testdə deyilir ki, çevre üzrə bərabər sürətdə hərəkətdə xətti sürətinin dövrətmə tezliyindən asılıq diaqramı verilmişdir. Verilmiş nöqtələrə uyğun çevrələrin radiusları arasında hansı münasibət doğrudur? Xətti sürətin yenə eyni qaydada tezliklə olan düstur lazımdır. V bərabərdir 2πr n. Biz buradan r-i tapsaq, r bərabərdir. V bölünsün 2πn olacaq. Diqqətlə baxsaq, n-ləri bir-birinə bərabərdir. Onda r v ilə necə asıldır? Düzdür. 3-ün v-si bu qədər. 2-nin v-si bu qədər. 3-ün v-si isə, daha doğrusu 1-in v-si isə bu qədər olacaq. Görürük ki, 1-in xətti sürəti daha böyükdür. 1-in xətti sürəti daha böyük olduğuna görə radiusu da nədir? Böyük olmuş olacaq. Onda 1 böyükdür 2-dən, o da böyükdür 3-dən. Doğru cavab hansı variantı oldu? D variantı. 14-cü testdə deyilir, xətti sürətin dövrətmə tezliyindən asılıq diaqramında hansı nöqtəyə radiusun ən böyük qiyməti uyğundur? Xətti sürətin radiusundan olan düstur lazımdır. 2πr n-dir. Buradan deməli, radiusu tapsa, V bölünsün 2pi olacaq, 2πn olacaq. Diqqətlə baxaq, bizə radiusun ən böyük deyirsə, xətti sürətinin ən böyük, tezliyin isə ən kiçik qiymət lazımdır. Xətti sürətinin ən böyük qiyməti 1-2-yə uyğun gəlir. Tezliyin ən kiçik qiyməti isə 1-lə 4-ə uyğun gəlir. Gəldi, harada kəsişdi? 1-də kəsişdi. Deməli nədir? Bu bizə 1 nöqtəsi olacaq. Doğru cavab hansı variantdır? A variantı. Növbət testimiz 15-ci testdir. Xətti sürətin dövrətmə periodunun asılıq diaqramında hansı nöqtə radiusun ən böyük qiymətinə uyğundur? Diqqətlə baxırıq. Yenə periodla olan düstur lazımdır. 2πr bölünsün t-dir. Buradan r-i tapsaq, v vurulsun t bölünsün 2pi olacaq. Görünür ki, hər ikisindən radius düzüm tanısı basıldır. Ən böyük qiyməti deyirsə, hər ikisinin ən böyük qiyməti uyğun gələcək. O da hansı variantdadır? 3-də olacaq. Doğru cavab C variantı. 16-cı testdə deyilir, verilmiş radiusu çevre üzrə bərabər sürətdə hərəkət edən cismin fırlanma periodu 16 saniyədir.
K nöqtəsini keçdikdən 12-ci saniyənin sonunda bu cismin sürətinin istiqamətini tapın. Əziz dostlar, diqqətlə baxsaq, əgər K nöqtəsindən qayıtmaq üçün bizə neçə saniyə vaxt lazımdır? 16 saniyə. Yəni bir period 16 saniyədir. Bəs hər hissədən neçə saniyə düşəcək? 4, 4, 4. İndi bu 12 saniyəyə bizə verilən zaman 12 saniyədir. Hansı nöqtədə? Bax, 4 bitdi burada. 8 bitdi. 12 bitdi. Deməli, hansı nöqtədə olacaq? Bu nöqtədə. Baxın, nöqtəni biz buraya yerləşdirsək, biz bilirik də, nöqtədən xətti sürət hara doğru yönəlir? Toxunan istiqamətində. Yəni, bu nöqtədə nə olacaq? Yuxarı. Doğru cavab hansı variant oldu? C variantı. 17-ci testdə deyilir ki, verilmiş radiusu çevre üzrə saat əqrəbinin hərəkəti istiqamətində. Saat əqrəbinin hərəkəti budur. Sonra hərəkət edən cismin fırlanma periodu 12 saniyədir. K nöqtəsini keçdikdən sonra 15-ci saniyədə, yəni bunu biz bərabər hissələrə bölək. Deməli, periodumuz neçə saniyədir? 12 saniyədir. İndi hər hissəyə neçə saniyə düşəcək? 3 saniyə, 3 saniyə, 3 saniyə, 3 saniyə. Onda bizə verdiyi zaman, yəni bir periodumuz 12 saniyədir. Bizə verdiyi zaman isə deyir ki, 15-ci saniyənin sonu. Yəni, zaman isə T bərabərdir 15 saniyədir. Bəs o 15 saniyə nə qədər hissəsini gedəcək? Əziz dostlar, bilirik də, 15 saniyə bir tam dövr eləyəcək. Geri qalacaq neçə saniyə? 3 saniyə. 3 saniyədə isə bizə hara gələcək? Cavab çatacaq hansı nöqtəyə? Bu aşağıdakı, ən aşağıdakı nöqtəyə cavab çatacaq. Buradan da xətti sürət bilirik ki, hara doğru toxunan istiqamətdə yönəldiyini göstərir. Yəni, V sağa doğru yönələcək. Doğru cavab hansı variant? A variantı. Növbət test 19-cu testidir. Disk 1.2 saniyədə 6 dövr edir. Onun fırlanma oxundan ən kənar nöqtəsinin xətti sürəti bu qədərdir. Diskin radiusu, yəni 18 metr bölünsün saniyədir. Diskin radiusunu hesablayın. Yenə eyni qaydada bizə dövrlərin sayla olan düstur lazımdır. V bərabərdir 2πr n bölünsün t. Buradan r-i tapsaq, V vurulsun kiçik t bölünsün 2πn olacaq. Yerinə qoyub hesablama aparsaq, 18 vurulsun, zaman 1.2 saniyədir, bölünsün, 2 vurulsun, 3 vurulsun, neçə dövr eləyib? 6 dövr. Bundan bu ixtisar getdi, bizə neçə qaldı? 1.2-ni də 2-yə bölsəm, 0.6 metr olacaq, 0.6 metr 60 saniyə, 60 santimetr deməkdir. Doğru cavab hansı variant? D variantı. 20-ci testdə deyilir, küləş dərmanının pərinin uzunluğu 4 metrdir. Pərin ən kənar nöqtəsinin sürəti 6 metr bölün saniyədir. 1 dəqiqə ərzində pər neçə dövr edəcək? Yenə xətti sürətin dövrlərin sayına olan düsturu lazımdır ki, πr n bölünsün nə? T. Buradan biz n-i tapsaq, V vurulsun T, yəni kiçik T bölünsün nə olacaq? 2πr olacaq. Yerinə qoyaq. V-miz nə qədərdir? 6. T-miz, zamanımız 1 dəqiqə 60 saniyə olacaq. 2 vurulsun 3 və radiusumuz da 4-dür. Bundan bu ixtisar getdi. 60-ı 4-ə bölsəm 15 dövr eləyəcək. Doğru cavab hansı variant? A variantı. Maddi nöqtənin radiusu 40 cm olan çevre üzrə fırlanması zamanı getdiyi yolun zamandan asılıq qrafik asıllığı S bərabər 2T qanunu ilə dəyişir. Maddi nöqtənin dövrətmə periodunu hesablayın. Əziz dostlar, bizə yolun tənliyi verilibsə, yolun zamana görə birinci tərtib törəməsi sürətə bərabərdir. Onda törəmə alsaq, 2T-nin törəməsi 2 metr bölünsün saniyə olacaq. İndi periodu hesablayın deyir. Xətti sürətin perioduna olan düsturu 2πr bölünsün T'dir. Buradan T'ni tapsaq 2πr bölünsün V olacaq. 2 vurulsun, 3 vurulsun. R-imiz nə qədərdir? 0.4 bölünsün 2 olacaq. Bu 2 ilə bu 2 ixtisar getdi. Bizə 3'ü 0.4'ə vursaq 1.2 saniyə olmuş olacaq. Doğru cavab D variantı. Radiusu 3 metr olan çevre üzrə bərabər sürətdə hərəkət edən maddi nöqtənin getdiyi yolun zamandan asılılığı S bərabər 6T qanunu ilə dəyişir. Onun bucaq sürətini tapın.
Əziz dostlar, yenə biraz öncə getdiyimiz kimi S-in zamana görə tərtib törəməsi V-yə bərabərdir. Törəmə alsaq 6 metr bölünsün saniyə olacaq. Onun bucaq kütləsini tapın deyirsə V bərabərdir omega R düsturundan. Omeganı tapsaq V bölünsün R olacaq. V'miz 6'dır. R'imiz isə 3'dür. 6'nı 3'ə bölsəm 2 radyan bölünsün saniyə olacaq. Doğru cavab hansı variant? B variantı. 23-cü testdə deyilir, radiusu 2 metr olan çevre üzrə bərabər sürətdə hərəkət edən maddi nöqtənin dönmə bucağının zamandan asılılığı fi bərabər 4t qanunu ilə dəyişir. Onun xətti sürətini hesablayın. Biz bilirik ki, dönmə bucağının zamana görə birinci tərtib törəməsi isə bucaq sürətini verir. Onda bucaq sürəti omega bərabərdir. 4t'nin törəməsi ilə 4 radyan bölünsün saniyədir. Xətti sürəti hesablayın deyirsə, V'nin omega R düstur lazımdır. Omegamız 4, R'imiz isə 2'dir. Vursam 8 metr bölünsün saniyə olacaq. Doğru cavab E variantı. Növbət testimiz 24-cü testdə verilmiş radiusu çevre üzrə bərabər sürətdə hərəkət edən maddi nöqtənin xətti sürətinin döyülmə perioduna asılılıq qrafiki verilmişdir. Çevrənin radiusunu hesablayın. Yenə eyni qaydada V'ni 12 götürürüksə, biz T'ni neçə götürməliyik? 4. V'ni 3 götürürüksə T'ni 16 götürməliyik. Onda bizə çevrənin radiusunu hesablayın deyirsə, xətti sürətin perioduna alan düsturu 2πr bölünsün T'dir. Buradan R'i tapsa V vurulsun T bölünsün 2π olacaq. V'ni götürdük neçə? 12 götürdük. T'ni onda 4 götürməliyik. 12 vurulsun 4, 2 vurulsun 3. Bundan bu ixtisar getdi. 8 radyan metr bölünsün, yoxsa 8 elə metr olacaq. Doğru cavab yox. Bu açıq tipli testdir. Yəni 8 olacaq doğru cavabımız. Diametri 60 cm olan diskin radiusu tezliyi, dövültmə tezliyi 2 metr saniyə üstü -1 olan onun fırlanma oxundan ən kənar nöqtəsinin sürətini hesablayın. Əgər diametrimiz 60 cm-dirsə, onda bizim radiusumuz R bərabərdir. Diametrin yarısı radius verəcək. Yəni 60 bölünsün 2, 30 cm. Bunda 0.3 metr kimi yaza bilərik. V'nin düsturu 2πr bölünsün 2πr bölünsün T ilə də getmək olar, amma biz tezlik verildiyinə görə 2πr n ilə getmək daha yaxşıdır. 2 vurulsun 3 vurulsun 0.3 vurulsun 2. 2'ni 3'e vursam 6, 12'ye vursam 12, 0.3'e vursam 3.6 metr bölünsün saniyə olacaq. Doğru cavabımız 0.3. Növbət testimiz 26-cı test. Maddi nöqtə radiusu 4 metr olan çevre üzrə bərabər sürətlə hərəkət edir. 1 dəqiqə ərzində bu maddi nöqtəni 10 dövr edərsə, onun xətti sürətini tapın. Xətti sürətini dövrlərin sayına olan düstur lazımdır. 2πr n bölünsün T'dir. Yerinə qoyaq 2 vurulsun, 3 vurulsun, 4 vurulsun, 10 bölünsün 1 dəqiqə 60 saniyədir. Bununla bu ikisi və bu getdi ixtisar 4 metr bölünsün saniyə olacaq. Doğru cavab nədir? 4 metr bölünsün saniyə. 27-ci testdə deyil, uzunluğu 60 mm olan saatın saniyə əqrəbinin uc nöqtəsinin xətti sürətini santimetr bölünsün saniyə ilə hesablayın. Deməli, bizim uzunluğumuz 6 cm olacaq. Xətti sürətin dövültmə periodu ilə düsturu 2πr bölünsün T'dir. O da bərabərdir 2 vurulsun, 3 vurulsun, 6 bölünsün. Saatın saniyə əqrəbinin dövültmə periodu 60 saniyədir. Bundan bu ixtisar getdi. 0.6 cm bölünsün saniyə olacaq. Doğru cavab 0.6. 28-ci testdə deyilir. Maddi nöqtənin radiusu 40 cm olarsa, olan çevre üzrə fırlanması zaman getdiyi yolun zamandan asılı S bərabər 2t qanunu ilə dəyişir. Onun bucaq sürətini radyan bölünsün saniyə ilə hesablayın. V'ni biz bilirik. V S'in zamana görə birinci tərtib törəməsidir. Törəmə alsa 2 metr bölünsün saniyə olacaq. Yəni 2t'nin törəməsi 2 olacaq. Sonra bizə nə verilib? Radiusumuz verilib. Radiusumuz da neçədir? 40 cm-dir. Bu da 0.4 metr olacaq. V'nin omega ilə olan düsturu omega R'dir. Buradan omeganı tapsaq V bölünsün R olacaq. V'miz neçədir? 2'dir. Bəs o birisi
R'imiz isə 0.4-dür. Yəni 20 bölünsün 4, 5 radyan bölünsün saniyə verəcək. Doğru cavab 5 radyan bölünsün saniyə. 29-cu testdə deyilir, maddi nöqtə radiusu 4 metr olan çevri üzrə bərabər sürətlə hərəkət edir. Bir dəqiqə ərzində bu nöqtəni, maddi nöqtə 10 dövr edərsə, onun xətti sürətini hesablayın. Baxaq, yenə V bərabərdir 2 pi r n bölünsün kiçik t düstur lazımdır. 2 vurulsun, 3 vurulsun, radiusumuz 4'dür. Dövlən sayı 10'dur və bizə 1 dəqiqə ərzində deyir. Bu da 60 deyək. Bir də bu bir-birinə apardı. 4 metr bölünsün saniyə olacaq. Cavab nədir? 4 metr bölünsün saniyə. Verilmiş radiusda çevri üzrə saat əqrəbi hərəkətini əksi istiqamətinə bərabər sürətlə. Saat əqrəbinin hərəkətini əksi istiqamət deyirsə, bizim istiqamətimiz belə olacaq. Fırlanma periyodu 20 saniyədir. K nöqtəsini keçdikdən 5-ci saniyədə, baxaq əziz dostlar, K nöqtəsini 20 saniyədirsə 5 saniyə bura düşür, 5 saniyə bura, 5 saniyə bura, 5 saniyə. 5-ci saniyənin sonunda burada olacaq. Deməli, xətti sürəti deyirsə, bura doğru, yəni sağa doğru yönələcək. Və sonra 10-cu saniyədə bu nöqtədə olacaq. Xətti sürəti yuxarı doğru yönəlir. Yəni, buradan 10-cu saniyənin sonunda bura. Sonra 15-ci saniyədə gəlib bu nöqtədə olacaq. Bu nöqtədən isə sola doğru yönəlir. İstiqamətimiz sola. İndi baxaq görək nəyi soruşur? Xətti sürətin istiqamətlərini. Deyir ki, 5-ci saniyənin sonunda sağa doğru yönəldi. 1-ə E variantı gedəcək. 10-cu saniyənin sonunda yuxarı doğru C variantı. Və 15-ci saniyənin sonunda sola doğru yönələr və D variantı gedəcək. 1-ə Y, 2-ə C, 3-ə nədir? D variantı. Növbət testimiz 31-ci testdir. Deyir ki, 3 müxtəlif radiuslu çevri üzrə bərabər sürətlə hərəkətdə xətti sürətin dövrətmə tezliyindən asılılıq qrafiki verilmişdir. Çevrənin radiusları arasında hansı münasibət doğrudur? Biz dövrətmə tezliyi olan düsturunu bilirik. V bərabərdir 2 pi r n-dir. Buradan r-i tapsaq, V bölünsün 2 pi n olacaq. Buradan da görünür ki, xətti sürət radiusun, deyək ki, xətti sürətin nədən asılılığı? N-dən asılılıq qrafikində, grafikin altına yaran bucağın alfası bizə, bura V deyək, bura N deyək, tangens verəcək. Yəni, bura yaza bilərik. Tangens alfa bərabərdir V bölünsün N. Onda radiusun düsturuna da belə yaza bilərik. Bu V bölünsün N-in yerinə tangens alfa yazsa, 2 məxrəcdə, deməli, 2 pi olacaq. Yuxarıda isə tangensə. Tangens alfa bölünsün 2 pi. Diqqətlə baxsaq, radiusumuz tangens bucağı ilə düzdür. Tangens bucağı da birinci rübdə artandır. Yəni, tangens də birinci rübdə artandır. Bucağın böyük qiymətinə böyük qiyməti düşəcək. 1-də bucaq böyükdür, sonra 2-dən, sonra 3-dən. İndi bizdə artan sıra deyirsə, R3 sonra kiçikdir R2-dən, o da kiçikdir R1-dən. Yəni, 2, 3, 2, 1 olacaq artan sıramız. Və yaxud da belə də yaza bilərik. R3, sonra R2, sonra nədir? R1. Yəni, ən böyüyü R1 olacaq. Əziz dostlar, bununla da B variantının testlərinin sonuna çatdıq. Növbəti video izahlarda görüşmək ümidi ilə sağ olun, özünüzdən müğayət olun.